Telefon xəttində isə hərbi ekspert və bizim hər birimizin hörmət etdiyi Üzeyir bəy olacaq. Üzeyir Cəfərov hal-hazırda telefon xəttindədir. O bizə Madagizin necə deyirlər əhəmiyyətindən danışacaq. Görək Madagiz xüsusi olaraq hansı əhəmiyyətə, hansı strateji əhəmiyyətə malikdir. Axşamınız xeyirli olsun Üzeyir bəy. Axşamınız xeyir olsun dəyərli dinləyicilər, dəyərli Azərbaycan xalqı, hər birimizin gözü aydın olsun. Bu xüsusat xəbərin davamı gələcək. Mən bu yaxınlarda sizin efirinizdə olarkən Azərbaycan vətəndaşlarına belə bir anons elədim ki, daha yaxşı, daha şad xəbərlər gələcək və Madagiz artıq su qovuşan bizdədir. Bu deməkdir ki, Qarabağın açarı artıq Azərbaycan əskərinin əlindədir. Yavaş-yavaş qapılar açılır və Azərbaycan xalqı uzun illər həsrətində qaldığı doğma elinə, obağısına qayıdır. Və həqiqətən də Madagiz bizim üçün çox önəmli bir strateji əhəmiyyət daşıyan bir məntəqə idi. Onun uğrunda Azərbaycan oğulları vaxtıykən çox böyük döyüşlər aparıblar. Yəni, bu ümumiyyətlə Madagizin alınmasından sonra ATERK adlandırılmış o Həsənriz, Kərimli, o cümlədən deməli digər kəndlər gəlir Ağdərə. Demək olar ki, bizim ovucumuzun içində qalır. Bu Madagizin alınması bizim doğma Kəlbəcərimizin, deməli Murov Kəlbəcər Tərtər yolunun da deməli tam Azərbaycan ordusunun nəzarətinə keçməsi deməkdir. O cümlədən Murovdaldan digər strateji yüksəklərdə yerləşən o qoşunların, hansı ki ermənilər o yollarla o drambon deyirdilər də heyvalı var idi. Mən düzdür orada xidmət eləməsəm də, amma bilirəm ki xeyli bizim qəhrəman Azərbaycan əskərləri, zabitləri o drambonda, mehmana, çıldıranda ağır döyüşlər aparıblar. Yəni o narıncılardı, vəqdi, sonra o dovşanlıdır. Yəni o kəndlər hamısı yaxın vaxtlarda Azərbaycan vətəndaşlarının ixtiyarında olacaq və biz Ağdərəni tam şəkildə azad olunmuş görəcəyik. Və ən önəmlisi, ən vacibi, deməli Ağdamımız, Azərbaycanın ən dilbər görüşələrindən biri olan Ağdamımıza yol açılır. Madagizin əhəmiyyəti budur. Mən digər məsələlərə toxunmaq istəmirəm. Ona görə ki, yəni bizim Azərbaycan əskəri lazım olan işləri görür. Bir neçə gün idi hamımızın qulağı səsdə, sədada idi ki, ayın 27-si, sentyabrın 27-sindən bugünə Füzulinin o Qaraxan bəyli idi. O cümlədən deməli aşağı Əbdürrahmanlı, yuxarı Əbdürrahmanlı, kənd Xoradiz və digərlərindən sonra hamımızın qulağı belə deyəcə səsdə idi və nəhayət ki, bugünlər o şad xəbər gəldi və bundan sonra daha tez yaxşı xəbərlər eşidəcəyik. Ona görə ki, düşmənin bel sütunu qırılıb. Yəni düşmən elə bir vəziyyətdədir ki, onlar demək olar ki, özlərini toparlaya bilmirlər. Dezinformasiya, aynə bilim, yalan heç nə onların içinə yarımır və mən inanam ki, yaxın günlərdə Azərbaycan xalqı bu tarixi anlarını yaşayacaq. Çox təşəkkür edirəm sizə. Üzeyir bəy, çox minnətdaram. Bax, bu gözəl, həmişə belə gözəl, müjdəli, anonslu xəbərləriniz olsun. Biz də onu çatdıraq dinləyicilərimizə. Xalqımız həmişə gözəl xəbərlər eşitsin. Məndə olan məlumata görə doğrudan da düşmənin ən belə deyək, bax, güclü müdafiə olunan hissəsi imiş həm də. Su qovuşan artıq belə deyək. Madagiz düzdürmü? Xəyal bəy, bir şey olar mı əlavə? Buyurun, əlbəttə, buyurun. Deməli, o istiqamətdə bizim dəyərli generalımız, onu da bugün Ali Başkomandan təbrik edir. General Hikmət Əsənovun rəhbərliyi altında bizim qəhrəman ordu birləşməsinin əskərləri, yəni düşmənlə baş-başa qalıb və həmin o döyüşləri aparıb Ali Başkomandan generalı və şəxsi heyəti təbrik edir. Çox ağır istiqamətdir. Biləsiniz ki, düşmən hər zaman o istiqamətdən bizə çox problemlər yaşadıb. Çoxlu oğullarımız o ərazilər uğrunda başını qoyub, amma bizimkilər bunu bacardılar, eşq olsun, Allah onları qorusun. Amin. Mən onların hər birini bağrıma basıram, elə yeri gəlmişəm, biraz təvazükarlıqdan uzaq da olsa onu da deyim ki, qardaşımın yeganə oğlu zabit o istiqamətdə hal-hazırda bu dəqiqələrdə də aktiv döyüş əməliyyatlarındadır. Mən azəri də bağrıma basıram, bütün əsgərləri başda Hikmət müəllim olmaqla
bütün generallarımızı, zabitlerimizi bağrıma basıram. Allah onları korusun. Amin. Qələbə Azərbaycan xalqının olmalıdır və Azərbaycan xalqının da olacaq. Həyəli. İnşallah, inşallah. Ham bütün zabitlerimizi, xidmətdə olan hər bir əskərimizi Allah korusun. Elə komandanımızı da, ordu olan ordu komandanını da hər birinizi. Təşəkkür edirəm sizə Üzeyir bəy. Çox minnətdaram. Bax bu gözəl. Xoş xəbərlərinizi dinləyin. Çox sağ olun, var olasınız. Təşəkkür edirəm.